Sərfəli qiymətə donmayan keyfiyyətli planşet. Bu modelimiz Nodiz MPad 20 modelidir. Həm dərs üçün, həm iş üçün, həm də oyun oynamaq üçün yararlıdır. Bir sözlə universal bir planşetdir. 16 GB RAM-ı, 512 GB yaddaşı var. Gördüyünüz bütün aksesuarlar planşetin qutusuna daxildir. Kitab kabro, klaviatura, mouse, stylus qələm, şarj adapteri, kabeli, antudarı, sənədləri və s. 5G Wi-Fi şəbəkəsini dəstəkləyir. 1 TB-a qədər yaddaş kartı qoymaq mümkündür. Qeydiyyat olunduğu halda nömrə də qoymaq olur. Stylus qələm vasitəsilə yazı işlərinizi də görə bilərsiniz. Android 15 əməliyyat sistemi ilə işləyir. Play Market-dan orta səviyyədə istədiyiniz oyunları, proqramları yükləyib istifadə etmək mümkündür. Öz qiymət seqmentinə görə prosessoru çox güclü işləyir, donması yoxdur. Ön və arxa kamerası da mövcuddur. Şəkil, video çəkə bilərsiniz. Həmçinin görüntülü danışıqlar, onlayn dərslərə də qoşula bilərsiniz. 10.1 inç geniş IPS ekrana sahibdir. Ekran parlaqlığı çox yaxşıdır. Google Meet, Zoom, Teams və sairə bu kimi dərs proqramlarında dəstəkləyir. Batareya ömrü də uzundur. 7000 mAh batareyası var. Planşetə klaviatura və mausu da qoşaraq notebook kimi də istifadə eləmək mümkündür. Office proqramların Word, Excel, PowerPoint hamısını dəstəkləyir. Prosessoru 8 nüvəli MediaTek 6755 prosessorudur. Səs keyfiyyəti də çox yaxşıdır. 2 ədəd stereo dinamika sahibdir. Həm uşaqlarınız üçün ala bilərsiniz, həm də özünüz üçün. Bu qiymət civarında olan ən yaxşı planşetlərimizdən biridir. Gördüyünüz kimi PUBG-ni də rahatlıqla dəstəkləyir. Həmçinin bu kimi digər oyunlar da Roblox, Brawl Stars və sairə yükləyib istifadə eləyə bilərsiniz. Planşetə zəmanət verilir, çatdırılma xidmətimiz var. Ünvanımız 28 mayda Baku Medical Plazanın arxasında yerləşir. Qiymət cəmi 179 manat.